Yara, qadın kişi. Hamısını yad edin. Başımı sağ olsun deyirik. Bugün artıq müharibədən 4 il keçir. Bu 4 il ərzində bu analar, atalar, şəhidin həyat yoldaşları, bazıları, qardaşları çəkdiyi ağrı acını dilə gətirmək olmaz. Nə qədər biz onlara toxdaqlıq versək də, nə qədər biz sizin yanınızdayıq desək də, ananın dərdi anadadır, həyat yoldaşının dərdi həyat yoldaşındadır, bazının dərdi bazıdadır. İstər Talih qardaşımız, istər Səbuh balamız Azərbaycan Respublikasının ərazi bütövlüyündə gedən döyüşlərdə canını qaybedir. Talih qardaşımız mayor rütbəsində Azərbaycan Silahlı Qüvvələrin formalaşdırdığı Müdafiə Nazirinin Baş Kəşfiyyat İdarəsinin baş zabiti idi. Onun şəxsən tanımasam da, bu 4 il ərzində onun qazandığı hörmət Müdafiə Nazirində, şəxsən generalın və onun həmkarlarının onun haqqında dediyi ifadələr artıq o qəhrəman obrazını mənim və mənim kimi şəxslərin beynində dəyərləndirib, qiymətləndirib və canlandırıb. Həmçinin Səbuhi balamız, onu da belə deyək, yaşının az olmasına baxmayaraq, boyladların təbii ki, böyük əksəriyyəti 25 yaşı var idi. Azərbaycan xalqının çox böyük bir qələbəsində imza atdılar. Təbii ki, yeganə geyimdir ki, hərbi forma, o formada insan həyatını itirirsə və xüsusən də yaşadığı mənsub olduğu millətin ərazi vahidi üzərində şəhid olursa, o torpaq uğrunda gedirsə, onlar səfənlənmədən, yunmadan bu torpağa tapşırılır və Allah dərgahına deyə sorğu sualsız kesilir. Allah zəmin şəhidlərimizin ruhunu şad eləsin, hər zaman deyirik. Amin. Və ermənilər bir şey unutdular ki, Azərbaycan Türk milləti cəsarətini doğuşdan sonra, qüdrətini isə əzəldən əldə edən bir millətin torunlarıdır. 90-cı ilin əvvəllərində Aslanlar ordusuna təbii ki, bir rəhbər yox idi ki, belə deyək, Ali Başkomandanlıq eləsin. Amma 2020-də artıq formalaşmış Azərbaycan ordusunun, bax bu anaların hər zaman deyirik, aslan beşiyi olan qucağından çıxan oğullara sözün əsl mənasında bir aslan Ali Başkomandanlığı sərkərdəlik elədi. Və bugün torpaqlarımız işğaldan azad oldu. Burada duran analar, burada duran atalar, burada duran şəhidimizin həyat yoldaşları, bazıları. Şəhidimizlə son görüşümüzü yadınıza salın. Təbii ki, onu yola salanda sizlər onları, onlar da sizləri uzatmaq istəyir. Artıq elə bir məqama gəlib satıb ki, onlar şəhidliyin zirvəsindədirlər, ən uca zirvədə. Siz də bu millətin ən uca zirvəsi olan o adı qazanmış şəhid anası, şəhid atası, şəhid valideyni, şəhidin həyat yoldaşı, şəhidin bacısı və qardaşı, bax o mərhələni fəth etmiş insanlarsınız. Allah Taala bizlərə səbr versin. Allah Taala bizim mənsub olduğumuz millətə səbr versin. Və uca Allahdan arzu edək ki, bu şəhidlərimizə rəğmən bu millətə öz mərhəmətini əskik eləməsin və bundan sonra da müvəffəq olaq və onların qanı, canı bahasına azad olunmuş torpaqlarda dalğalanan üç rəngli bayrağımız daim dalğalansın. Allah cəmi şəhidlərimizi xoşa qalsın. Amin.